Gəncədə hökm sürən qeyri-sabit hava şəraiti bir sıra problemlərə yol açıb. Yağışdan sonra yaranan sel suları vətəndaşların evlərinə dolub. Daha ciddi vəziyyət Gəncənin qəsəbələrində yaşanıb. Problem xüsusilə də yeni salınmış yaşayış massivlərindən olan Məhsəti qəsəbəsində hiss olunub. Qəsəbə sakinlərinin sözlərinə görə ərazidə kanalizasiya sistemi olmadığından yağış suları küçələrdə iri gölməçələr yaradıb. Poçta biz gələ bilmirik. Fırlanırıq, obrisi küçədən gəlir. Evdə dəlil uşaq var. Mən neçə saat gərək onu qoyam evdə tək ki, gələn buranın pulunu ödəyəm gələm. Özüm müharibə veçirəm. Oğlum qazi. Görün mən nə gündəyim, bax. Sizin üçün də üzürəm. Belə olmaz axı. Xahiş eləyir, adiyyatı qurumlardan bizə bir köməkdarlıq eləsinlər. Nəsə bir, bizə nətər deyim, bir əncam çəksinlər. Belə olmaz. Bax, özünüz görürsünüz, bax, qaz turbaları zadır. Hamısı suyun altındadır. Və bu teçka versə, olsa nətər olacaq? Çürümə gedir axı, bu koroziya gedir bu turbalarda. Nətər olacaq bunun axırı? Evimin içində dəhşət su, yağış suları, küçənin bütün axımlarını, bütün qəsəbənin axımlarını bu küçəyə veriblər. Heç bir yerdən köməyim yoxdur. Heç bir yerdən gəlib, nə baxmayıblar. Baxıblar, baxıb gediblər. Baxıb getməklə nəsə bir şey eləmirlər. Şikayətçilər bildirir ki, bu ərazidə hava şəraitinə görə yaşanan ilk hal deyil. Hər dəfə güclü yağışlardan sonra Məhsəti qəsəbəsinin sakinləri bu mənzərə ilə üz-üzə qalırlar. Qeyd edək ki, ilkin məlumatlara görə yağış suları qəsəbədə ondan artıq evə, rabitə və digər xətlərə də ziyan vurub. Məsələ ilə bağlı Gəncə şəhər Kəpəz rayon icra hakimiyyətindən mövqe öyrəndik. Baş məsləhətçi Fərid Nadirov problemə aydınlıq gətirdi. Gəncə şəhəri Kəpəz rayonu inzibati ərazisinə aid olan Məhsəti qəsəbəsində yağış sularının yığılması ilə bağlı bildirmək istəyirəm ki, uzun illər bundan qabaq həmin qəsəbədə vətəndaşlar tərəfindən küçələrin çıxışları zəbt edilmişdir və bu səbəbdən intensiv yağan yağışlar zamanı bu kimi hallarına rastlaşırıq. Buna baxmayaraq, Gəncə şəhər və rayon icra hakimiyyətləri tərəfindən mütəmadi olaraq xüsusi texnikalar vasitəsilə yağış suları həmin ərazidən xaric olunur. Məlumat üçün bildirirəm ki, Gəncə şəhərində Azasu Açıq Səhmdar Cəmiyyəti tərəfindən su və kanalizasiya xətlərinin çəkilməsi işləri aparılır və bu işlər mərhələli şəkildə həyata keçirilir. Söz gedən ərazidə də su və kanalizasiya xətləri mövcud deyil və Azasu Açıq Səhmdar Cəmiyyəti tərəfindən təsdiq edilmiş müəyyən qrafik əsasında qəsəbədə yenidən qurma işləri aparılacaqdır. Ümid edək ki, yaranmış problem tezliklə aradan qaldırılacaq.